Tofiq Yaqublunun işində şahid olduğu deyilən şəxs danışıb. Tofiq Yaqublunun cinayət işində hal şahidi kimi adı keçən Bakı şəhər sakini Nəbacalov barəsində yayılan ittihamlara cavab verib. Bu barədə Aztürk TV-yə Bakı şəhər Baş Polis İdarəsindən məlumat verilib. O bildirib ki, hadisənin şahidi olmayıb və bununla bağlı heç kimə qarşı ifadə verməyib. Acalov yalnız yol nəqliyyat hadisəsindən sonra yol polisinin dəvəti ilə baxışda iştirak edərək bu barədə aktı və sxemi könüllü imzalayıb. Sosial şəbəkələrdə güya onun cinayət işində yalancı şahidi etməsi ilə bağlı yayılan məlumatlar və ittihamlar əsassızdır. O sosial şəbəkələrdə yayılan səs yazısında da bu şəkildə fikrini ifadə etməyə çalışsa da, onun fikirləri kimlərsə tərəfindən ictimaiyyətə səhv təhrif olunmuş şəkildə təqdim olunub. Acalov vurğulayıb ki, iş materiallarında olan və sosial şəbəkədə yayılmış avtomobillərin toqquşması ilə bağlı akt və sxemdəki imzalar ona məxsusdur. Hətta bunu məhkəməyə ünvanladığı teleqramda da təsdiq edib.